Topon rubrikası və Ayda Əliyeva məşqçiləri sıralayacaq. Bir-bir məşqçilərin adlarını deyəcəm və sən onların sıra nömrələrini deməli olacaqsan. Hazırsan? Hazıram. Pep Guardiola. Ən çətini ilə başladınız. 3. Jürgen Klopp. 2. Luis Enrique. 5. Diego Simeone. 6. Mikel Arteta. Hələ ki gəncdir, hələ ki 8 olsun. Xavi Hernandez. O da gəncdir. Baş məşqçi kimi məncə 9. Simone Inzaghi. 4, 4 boşdursa 4-ə qoyaq. Thomas Tuchel. 10. Jose Mourinho. 5 boşdur. 6. Ancaq 7. 7. 7. Oyda Mourinho 7 oldu. Hə. Qurban Qurbanov. 1. Kim var orada başqa? Bitdi. Orada nəsiz? Var hələ. Carlo Ancelotti bəs. Oyda. Hansı birlə qalıb? Ondan aşağı. Ondan 11. Doğrudan deyirsiniz. Niyə? 11 nəfər niyə sıraladıq sizi? Gözlədik ki, Ancelotti. Hayat şaşırtır hep zaten. Ben